Rus ordusu red olsun çıksın buradan. Çıksın buradan. Eğer siz burada Ermenilere taraf durursa da siz burada problemi halledilemezse silahlı desteler buraya getirmesine şerat yaradırsa siz niye durursa orada? Rusya bilmelidir ki biz müharibədən çekinmiyoruz. Rus əsgərlərinin özündən olsa belə müharibədən çekinmiyoruz. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 10'un efendi Şamu Emin'di. Qonağım isə Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev'di. Elşad Bey ile Rusya-Azərbaycan münasibətlərini Fransa ve Rusya'nın Qarabağ ətrafında oyunlarını müzakirə edəcəyik. Elşad Bey, hoş gördük sizi. Hoş gördük sizi, Şamu Bey. Elşad Bey, Prezident İlham Əliyevin CNN Türk kanalına bu günlerde bildiğimiz ki müsahibə verdi. Müsahibədə Rusiyanın Ermənistanın silahlandırılmasına açıq aşkar bildirdi. Ve bundan sonra Rusiyanın Ermənistanı silahlandırmayacağına ümid etdiyini qeyd etdi. Ancaq buna rağmen bugün Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zakharova Rusiyanın Ermənistanı silahlandırması ilə bağlı suala belə cavab verib ki, Rusiya bu sahədə hər iki tərəflə əməkdaşlıq edir və bölgədə güc balansının qorunmasının zəruriliyini nəzərə alır. Yəni, Azərbaycan Prezidentinin Rusiyanın Ermənistana silah verməsinə etirazına baxmayaraq, bunu Maria Zakharova əməkdaşlıq kimi diqqətə çatdırır. Sizcə bu əməkdaşlıqdır mı? Çox sağ olun suala görə. Bildiyiniz kimi Rusiya bu prosesdə qarantör ölkə kimi çıxış etməyə çalışır. Özünə də təqdim edir. Biz amma Rusiyanın bu prosesdə necə iştirak etdiyini dəfələrlə demişik. Rusiya faktiki işğalçı kimi Azərbaycan ərazisinə daxil olub. Amma hadisələrin gedişi, reallıqlar məcbur edib ki, biz onu burada sülhməramlı missiyanın təmsilçisi kimi qəbul etmək məcburiyyətində qalmışıq. Və 44 günlük bizim müharibədən sonra Azərbaycan, Rusiya, Ermənistan dövlət rəhbərlərinin birgə bəyanatı imzalandı. Xeyri şərtlər qoyuldu. Azərbaycan bu şərtlərə əməl edir. Amma Rusiya ilə Ermənistan bu şərtlərin tələblərini pozurlar. Ona görə də bizim zaman zaman etirazımız olub. Siyasi təşkilatlar dəfələrlə etiraz edirlər. Azərbaycan hakimiyyəti daha çox ölçülü, biçili hadisələr yanaşmaq istəyir. Aydın görünür ki, münasibətli görmək istəmirlər. Amma son nəticədə bir oldu ki, nəhayət Rusiya sülh məramlarının öz missiyalarından çıxmasına görə, Rusiya dövlətinin Ermənistana açıq-aşkar dəstək verməsinə görə, keçdi eləməsinə görə Azərbaycan Müdafiə Naziri bir bəyanat verdi. Açıq-aşkar etiraz bildirildi ki, Rusiya sülh məramlarının gözünün önündə Ermənistandan Qarabağın dağlı hissəsindən silahlı terrorçular gətirilir. Rusiya da buna göz yumur. Eyni zamanda orada hərbi silahlı birləşmələr, bu terror dəstələri Rusiya sülh məramlarının arxasında gizləniblər və Azərbaycana atəş açırlar. Və nəhayət Azərbaycan prezidenti etiraz elədi. Bunları Azərbaycan rəhbəri də bilirdi, Rusiya rəhbəri də bilir, bütün dünya da bilir ki, Rusiya Ermənistana müttəfiq edir. Rusiya Ermənistana 1-ci Qarabağ müharibəsində də silahlar vermişdi, arxasında durmuşdu, dəstək vermişdi, bizim əraziləri işğal etmişdi, ermənilər də onlarla ermənilərlə bir yerdə. 2-ci Qarabağ müharibəsində də Rusiya əlindən gələnə kimi var idi Ermənistana. Elədi o köməyi Rusiyanın prezidenti Putin etiraf elədi, dediyimiz müttəfiqlikdən dolayı Ermənistana bütün yardımları, bütün köməkləri etmişik. İndiki halda sadəcə bu Azərbaycanın dövlət səviyyəsində bir rəsmi etirazıdır ki, bu qədər olmaz. Bu qədər olmaz, ona görə bu etiraz bildirildi. Zakharova dediyi də həqiqətən uyğun olanı deyir də Zakharova. Bunlar deməli, əməkdaşlıq edirlər, bunlar bir-birinə müttəfiq ölkələrdir və s. Söhbət ondan gedir ki, ermənilərin özlərinin əllərində elə resurs yoxdur. Ermənilər 10 illər keçsə belə Azərbaycana müqavimət gücündə ordu qura bilməyəcəklər. Bunu onların dövlət rəsmiləri də etiraf edir. Və bütün vasitə ilə çalışırlar ki, Rusiyanı bu prosesdən, Rusiyanın prosesə cəlb ediblər, amma Rusiya bunlar əvəzində döyüşsün. Eyni zamanda Rusiyanın maraqları var ki, bu bölgədən çəkilmək istəmirlər. Onlar istəyir sülh məramlı missiyanın ömrü uzansın. Yəni, daim olsun, uzun müddət olsun, bu da Azərbaycana sərf eləmir. Ona görə təbii ki, maraqlar toqquşur. Bildiyiniz kimi, Laçın dəhlizindən ermənilər rahatça gəlib gedirlər, silahlısına gəlir, o gəlir. Rusiyanın himayədarlığı ilə gəlir. Zəngəzur dəhlizinin açılmasına ermənilər mane olur.
Delimitasiya, demarkasiya məsələlərinin həll olmasına ermənilər mani olur və ruslar da buna göz yumurlar. İndi dövr zaman ona gəlib çatıb ki, Azərbaycan artıq sərt surətdə tələb edir ki, nəhayət siz təminat şöbəsi deyirsiniz, yerinə yetirin. Yəni açıq-aşkar vəziyyət budur. Elə bugün də sərhəd boyu və Şuşa istiqamətində atəşkəs pozulubdur. Bax, dediyiniz vəziyyətdə onu göstərir ki, bu proses uzun çəkəcək. Yəni, bu halda Rusiya Azərbaycanla mı qarşı-qarşıya gəlməli olacaq? Rusiyadakı məlumdur ki, Ermənistanın dəstəkçisidir. Azərbaycan əvvəlki dövrdən fərqli olaraq indi tək deyil. Azərbaycan Türkiyə ilə birgə hərəkət edir. Şuşa bəyannaməsində də açıq-aşkar göstərdi. Bundan əvvəl də Azərbaycanla Türkiyə arasında strateji tərəfdaşlıq haqqında müqavilə imzalanıb. Rusiya bunu çox yaxşı bilir. Rusiya bunu çox yaxşı bilir. Və Azərbaycan da belədir ki, Azərbaycan da yerində dinç durmamalıdır və hesab edirəm bizim ordumuzun fəaliyyəti addım-addım qabağa getmək olmalıdır. Bu istiqamətdə də Azərbaycan hərəkət edir və Rusiya bununla razılaşmır. Təbii ki, orada terror dəstələri varsa, var orada terror dəstələri, Azərbaycan dərhal o terror dəstələrini ləğv etməlidir. Heç bir terrorçu ilə danışa getmək olmaz, güzəşdə getmək olmaz. Ermənistandan gələn hansı əsgər varsa, başını qaldırsa vurmalıdır. Orada yerli deməli olsun, terrorçu dəstəsidir. Orada silahlı birləşmə filan ad altında. Əgər görürsə də biz dərhal məhv eləməliyik. Ayrılası yoxdur. Rusiya sülh məramları burada bilirsiniz hansı oyun həyata keçirdilər. Deməli 13-18 yaşlı erməni uşaqlarını götürüb yığıblar. Orada bir tədbir keçirdilər. Deməli, güya bunları dağlarda hərəkət etmək üçün hansı işlər görmək lazımdır, əgər yaralı varsa hansı işlər görmək, bir avuda çadır şəhərciklər qurublar. Güya bu 13-18 yaşlı uşaqlara, deməli, bunlar döyüş təlimi keçirlər. Faktiki belədir, döyüş təlimi keçirlər. İndi Rusiya eyni zamanda bunların yaddaşına hopur. Rusiya gələcəyi hesablayır ki, bu uşaqlar deyək ki, 18 yaş var, 13-18 yaş artıq əsgərə gedən uşaqdır. 13 yaşlar biraz böyür. Deyək ki, səhərçi gün əlinə silah götürəcək. Rusiya indən buna hazırlaşır, biz də bunu çox yaxşı bilirik. Ona görə Rusiyanın özündən də sərt davranmaq lazımdır və bir addım geri çəkilmək qətiyyən olmaz. Azərbaycan ordusu, bax mən açıq deyirəm ki, addım-addım irəli getməlidir. Biz o bölgələrdə, onsuz Ermənistan bizim sərhədimiz tanımır, biz təhlükəsiz zona yaratmalıyıq. Misal üçün, Azərbaycan parlamenti müvafiq qərarlar qəbul etməlidir. Deyək ki, Nüvərdi kəndinin digər kəndlər var, bunun verilməsi ilə bağlı Azərbaycan Ali Soveti 1960-cı ildə qərar var. Azərbaycan parlamenti dərhal ləğv eləməlidir. Azərbaycan parlamenti əsrin əvvəlində bizim torpaqlar verilib. Bununla bağlı Ermənistana məktub göndərməli deməli ki, o ərazilər bizimdir, boşaldı. Yəni bir təzyiq eləməliyik. Məsəl üçün, bu kommunistlər var, kommunist Bəli. Partiyası var. Bunlar indinin özündə də bu 5-ci kolon rolunda oynayır, bir satqın rolunda oynayırlar bunlar. Hətta bunların rəhbərləri Şaməni Bəhniyyəsində danışmırlar. Bunlar deməli 1920-ci ildə veriblər də bu Zəngəzuru. Azərbaycan Komunist Başqanlığı Partiyasının qərarı var. Heç olmasa indiki dövrdə çıxsınlar bir dənə bir bəyanat versinlər, bir qərar versinlər, biz o qərarı ləğv edirik. Yəni Ermənistan belədir, ya bu hüccətdən, bu tərsdən əl çəkməlidir, ya da zaman-zaman dövlət olaraq sıradan çıxmaq təhlükəsindən üzləşməlidir. Ermənilər ona gedir. Onu deyim ki, bax mən açıq deyirəm, başqası deyir ki, Paşinyanla müqavilə bağlayacaq, başqası gəlsə müqavilə bağlayacaq. Bunlar bu nəsil zəhərlənmiş nəsildir. Bu toplum zəhərlənir. Bunlar bizlə müqavilə bağlamayacaq. Əgər bunlar bizlə sülh müqaviləsi bağlasa, deməli, Xankəndinin digər ərazilərinin, bütövlükdə Qarabağın Azərbaycan, Qarabağın dağlı hissəsinin Azərbaycan ərazisi olmasını qəbul etməlidir. Bunlar buna hazır deyil. Erməni cəmiyyət hazır deyil. Erməni diasporası hazır deyil. Erməni rəhbəri hazır deyil. Ona görə biz işimizi bilməliyik. Yəni onların nə düşünüb, nə düşünməməsinə asılı olmayaraq daim təzyiqdə saxlamalıyıq. Biz torpaqlarımızı işğal etmək üçün addımlarımızı atmalıyıq. Qazanın yanındakı yerli kəndi boşaltmalıyıq biz. Yəni Azərbaycan əks deməli terror əməliyyatı həyata keçirməlidir. Buna hazır olmalıdır. Bizim əhalimiz də müharibənin sonuncu fazasına hazır olmalıdır. Bizim ayrı çıxış yolumuz yoxdur. Ermənilər yalnız təzyiq olsa, baxıb görsələr ki, Azərbaycan artıq nə Rusiyaya baxır, nə başqasına baxır, onu da geri çəkiləcəklər. Taliban hərəkatını gördüyü 85 min ordusu var cəmi cümlətanı. Taliban bütün dünyanın özünlə hesablaşmaq məcburiyyətində qoydu. Çünki gün müharibədə. 300 minli Əfqan olsun. Biz 4 günlük müharibədə ərazilərimizin böyük bir hissəsini azad edək. Kim bizə nə deyir? Fransa gəldi bizlə döyüşdü. Amerika gəldi döyüşdü. Rusiya gəldi döyüşdü. Kim döyüşdü? Ola bilsin də ki, bu, ola bilsin yox. Bu muzdurlar gəldi ayrı-ayrı ölkələrdən. Onlar da Azərbaycan əsgərinin rəşadəti, mətanəti, dəyanəti və dəmir yumruğu
sayəsində məhmudluğa geri çəkildi. Ona görə biz qərarlı olmalıyıq, addımlarımızı, sərt addımlarımızı atmalıyıq, davam etməliyik. Bir məsələyə diqqət çəkdiniz, Yaşad bəy. Dediniz ki, Nüvədi kəndi və digər məsələlərlə bağlı 1920-ci ildə Azərbaycan torpaqları verilib, onlarla bağlı parlament qərar qəbul etməlidir. Parlament 1960-cı ildə onu təsdiqləyib. Azərbaycan Ali Soveti 1960-cı ildə onu təsdiqləyib. Bəli, həmin... Mən deyirəm, bizim indi parlament həmin o Ali Sovetin qərarı ləğv edəsin. Bəli, həmin o qərarı niyə ləğv etmir? Onlara kim və nə mani olur ki, indiyənə kimi ləğv etmirlər o qərarları? Söhbət ondan gedir ki, bizim parlament bir qanunverici orqan olaraq öz fəaliyyətini yerinə yetirə bilmir. Onun tərkibində olan deputatlar var. Bu 44 günlük müharibədən gördünüz onların bir səsini çıxsın. Bir iki nəfər danışdı, danışmadı. Əksəriyyət susub. Bayır Ermənistanda seçkilər keçirdi, parlament seçkilər keçirdi. Siz görürsünüz bu Ermənistan parlamentinə düşən bu erməni dağları nə hoqqalardan çıxırlar? Etiraz edirlər, bəyanat verirlər, bəli, yazırlar, deyirlər. Bizdə də bu xeyli sayda deputat var da təqribən nə qədər? 119 deputat qalıb. Bir neçəsini yeri boşdur. 5-6 bunlar gedib 119 deputat qalıb. Bunların baxın görür, neçəsi etiraz edir, neçəsi səsini çıxardır. Rusiyadan təzif var, deyək ki, başqa ermənilərdən təzif var, Fransadan təzif var, Amerikadan təzif var. Kim səsini çıxardır, kim etiraz edir? Ona görə bu parlamentdə mən elə bir geniş bir şey deyək, fəaliyyət gözləmirəm, amma hər halda istiqamət veririk. Təkid edirik də rahat bir şey. Deyirik ki, siz Ali Sovetin o qərarını ləğv edin. Azərbaycanda bir şey deyim ki, Şamo bəy, qorxaq əhva ruhiya var, ərazi iddiasına bulunmaqdan qorxurlar. Ölkənin prezidenti deyir ki, İrəvan bizimdir, Göyçə bizimdir, Zəngəzur bizimdir. Deməli, bu Yeni Azərbaycan Partiyasının parlamentdə olan deputatlar daha sərt danışmalıdır. Eyni zamanda Azərbaycan dəst siyasi təşkilatları da bunlar daha sərt danışmalıdır. Mən deyirəm ki, ermənilər bizim ərazini işğal edib, ermənilər Türkiyə ərazisinə iddia edir. Başqa yerə heç nə demir ki, bir don gör sual verir, bəs beynəlxalq hüquq. Hansı beynəlxalq hüquq zat yoxdur, bizim ərazimiz tanımır. Beynəlxalq hüquq deyil, təkcə bizə mi aid deyil? Beynəlxalq hüquq var ki, onlar beynəlxalq hüquq tanıyır, onlar bizim ərazimiz tanımır. Tanımır, biz qabağa getməliyik. Biz bütün dünyada sübut eləməliyik ki, bu terrorçu dövlətdir, bu təhlükəli dövlətdir. Bu Gəncəni, Bərdəni, Naftalanı, Güranboyu, bu hər yeri, tərtəri ağır raketlərlə bombalayıb, deməli, atəş altında saxlayıb insanları öldürən bir terrorçu dövlət. Bunun bir təhlükəsiz tampon bölgə yaratmalı. Açıq deməliyik biz buna. Ordumuz irəli getməlidir. Biz müharibədən çəkilməməliyik. Cəmiyyət buna hazır olmalı. Bir şərtlə ki, ölkə daxilində sabitlik olmalı. Ölkə normal idarə olunmalıdır, ölkədə insanların haqqı, hüququ qorunmalıdır, rüşvət, korrupsiya, məmur özbaşınalığı olmamalıdır, məhkəmə ədalətli olmalıdır. Deyək ki, digər sahələr, bir əminamanlıq olmalıdır, yoxsa bu gərgin vəziyyətdə sağdan, soldan 100 problem olsun, pandemiya turyan eləsin. Görürüz, müharibədən sonra elə bir düymə basılır, həm kənardan düymə basılır, doğrudan ölkədə bir gərgin olması üçün, həm də ölkə daxilində müəyyən qism adamlar var ki, yüksək vəsait ölkədə vəziyyət gərginləşdirməyən aşırlar. Bununla bu bizim əlimizi zəiflədir. Amma bütün halda erməni bizdən qat-qat zəifdir. Ermənistan bizdən müharibə aparmaq gücündə deyil. Ona görə də gizlənibilər Türkiyə kimi onu bunu istəyirli qabağa versinlər. Biz də qərarı olmalıyıq. Azərbaycan əsgəri açıq-aşkar addım-addım irəli getməlidir. Və orada olan açıq deyim ki, orada olan misal üçün o Rus kontingenti də onlar da açıq etiraf edirlər ki, Azərbaycan əsgərləri burada bu ərazinin yiyəsi kimi özlərini aparır. Onlar narazıdırlar. Rusiya Müdafiə Nazirinin saytı var. O saytda Ruslar yazırlar ki, Dağlıq Qarabağ. Hələ də yazırlar Dağlıq Qarabağ. Hələ də onlar o sülh məramlı adı altındakı oraya giriblər. Bunların hansı fəaliyyətlə məşğul olmasını yazırlar. Bu sülh məramlı sırada o Azərbaycanlara yönəlik də sülh məramlı olsun da. Niyə ermənilər qoruyur bunlar? Erməniləri niyə qoruyur bunlar? Bunlar Azərbaycanda məcburi köçkünlər var. Bunlar da qorusun da. Qazaxdan qaçqın düşənlər var. Məcburi köçkün. Bunlar da qorusun. Yox, eləmir. Biz bunları bir nəhayət dövlət səviyyəsində etirazımızı elədik. Mən hesab edirəm, bu bir növbəti mərhələdir. Bundan sonra güc işlətmək mərhələsi gələcək. Və biz də buna hazır olmalıyıq. Azərbaycan dövlət olaraq buna hazır olmalı. Çünki bizim ayrı çıxış yolumuz yoxdur. Heç kəs də özümüz də, heç kəs də aldatmamalıyıq ki, ermənilər hansısa sülh danışına gedəcək. Ermənilər yalnız dəmir yumruq növbət də bu başına dəyəndə, onda bax kapitulyasiya aktını onda imzalayacaq, nə istəyir onu edəcəklər ki, öz dövlətlərini, o dövlətçiliklərini bir təhər qoruyub saxlaya bilsinlər. Yox, əks halda bundan zaman uzadacaq, vaxtı uzadacaq, bunlar o sərf edir. Görürsə, Fransanın burada dəvət eləməkçilər, ATƏT-in, Minsk qrupun, digər həmsədir ölkələrini dəvət eləməkçilər, vaxt uzadırlar, zaman qazanırlar. Elə yeri gəlmişkən, biz görmüşük bunları. Putin-dən Macron bu məsələ ilə bağlı yenidən telefon söhbət ediblər ki,
Qarabağla bağlı Minsk qrupu ətrafında danışıqlara sadiqliyini vurğulayıblar. Yəni bunlar yenidən görünür ki, Minsk qrupunu ortaya meydana çıxartmaq istəyirlər. Burada bunların yenə nə oyunları, nə məqsədləri var? Mən sizə deyirəm, bax Taliban gördünüz nə elədi? Macron da Talibanla hesablaşır, Putin də hesablaşır, Çin də hesablaşır, Amerika da, bütün dünya hesablaşır. Biz de qətiyyətli olmalıyıq. Yəni bu zaman keçirsiz, eləmişsiniz, Rusiya xəbərdarlıq eləməli ki, biz bu bəyanatdan, üç tərəfli bəyanatdan imtina edirik, ölkəmizin ərazisini boşaldın. Rus əsgəri çıxsın ölkəmizin ərazisini. Çıxsın bizim ərazidən çıxsın. Siz burada tərəf saxlayırsınız, siz oyun oynuyorsunuz. Əks halda biz müharibəyə başlamalıyıq. Bu Ermənistanla müharibəyə başlamalıyıq. Rusiya bunlara tərəf dura bilməz. Rusiya başını qata bilməz. Digər tərəfdən də bir şey deyim. Bu Taliban hərəkəti ki oldu, indi hamı deyir ki, mən də daxil olmaq şərtilə deyir ki, Amerika Birləşmiş Ştatları qaçdı oradan. Doğrudan Amerika Birləşmiş Ştatları çox yavaş surətdə qaçdı. Amma ikinci bir tərəf var. İkinci bir məsələ var. Yəni Amerika Birləşmiş Ştatları böyük bir dövlətdir. Bir başqa bir şey də var burada ki, deyək ki, idarə olunan xaos yarada bilər Amerika Birləşmiş Ştatları. Orada bilirsiniz ki, bu Talibanın tərkibində təqribən 10-15 min Əl-Qaida keçmiş olan əsgərlər var. İndi təsəvvür edin ki, müəyyən dövrdən sonra yenə bunlar idarə olunmaz hala gətirildi. Bir xaos yaradıldı bölgədə. Deyək ki, əgər problem çözülməyəcəksə, Əfqanistan dövləti normal idarə olunmaz, çünki vəsait lazım buna. Bu Taliban boş durmayacaq. Bunu yönləndirəcəklər. Deyək Orta Asiya Respublikalarına, İrana, Çinə, hamının başını qatacaq orada. Və müəyyən müddət keçəcək ki, Amerika Birləşmiş Ştatlarının prezidenti də deyəcək ki, bəs bu Orta Asiya Respublikalarında vəziyyət pisdir, orada demokratiya yoxdur, insan haqları pozulur, rüşvət, korrupsiya var. Orada bir bəhanə lazımdır ki, insanlar ayağa qalsın. Çünki o yönətim də orada, o avtoritar bir yönətimdir. Və dünyaya da elan edəcəklər ki, bəli, bir dünya sülh, əmin amanlıq gətirmək istəyir, demokratiya tərəfdarı, bütün bölgə xaosun içinə düşəcək və ondan da Azərbaycana da pay düşə bilər. Və bu prosesləri bütün hamısını bu nəzərə almaq lazımdır. Biz problemimizi tez həll edəməliyik. Çünki Əfqan bu qaçqınlar var. Buna hara gedəcək? 8-10 milyon arası Əfqanistandan qaçqın düşən adamlar gözlənir. Bu 11 qismi deyək ki, o Şiə Həzərlər var, bu İrana gələcək. İran üzərindən Türkiyə qaçacaqlar. Ora bizə də gəlib çıxacaqlar bunu. Belə bir gərgin vəziyyət var. Bu gərgin vəziyyətdən biz səmərəli istifadə etməli zamanında bu problemimizi biz həll etməliyik. Yaşat bəy, deyirsiniz ki, Rus ordusu ölkəmizdən rədd olsun, çıxsın. Bunu bir partiya olaraq siz tək deyirsiniz, amma bunun arxasında bir ümum xalq etirazı olmalıdır ki, bu kütləvi şəkildə bu Rusiya bir etirazı görsün. Bunu hakimiyyət yaratmalı deyilmi bu etirazı? Niyə yaratmırlar? Hakimiyyət, bizlə hakimiyyətin fərqimiz ondadır ki, dövləti yönədən hakimiyyətdir. Yəni onlar daha çox, daha mötədil mövqedən çıxış edirlər. Çünki Rusiya böyük dövlətdir, qonşu dövlətdir. Müəyyən qədər zaman gözləyirlər. Biz zaman gözləmirik. Biz baxıb görürük ki, bunlar deyək ki, ədalətli mövqedə deyil və təzyiq edir. Əslində baxanda bizim bu təzyiqlərimiz bütövlükdə həm ölkəmizə, həm millətinə, həm hakimiyyətin özünə də xeyirdir. Yəni bunların əlini gücləndirir ki, siz qətiyyətli hərəkət edin. Ona görə də bu məsələdə təbii ki, ilkin olaraq biz deyirik və zamanı çatanda artıq zamanı çatıb hakimiyyətə deməlidir. Gördünüz, bəyanat verildi, Rusiyada xəbərdar olundu, belə-belə deyil. Rusiyada xəbərdar olundu, yadınıza gəlir, müharibədən əvvəl bütün insanlar qalıqdayağa dil müharibə istəyir. Həmin şey bir də təkrar olunacaq ki, Rusiya ordusu rədd olsun, çıxsın buradan. Çıxsın buradan, əgər siz burada ermənilərə tərəf durursunuzsa da, siz burada problemi həll edəmirsə, silahlı dəstələr bura gətirilməsinə şərait yaradırsa, siz niyə durursunuz orada? İndi, bir növbəti bir mərhələ, bu da təzyiqin bir növüdür. Bu növbəti mərhələdə mən hesab edirəm ki, Azərbaycan əsgərləri Laçın dəhlizində durmalıdır və duracaq. Ermənilər də bilsin onu. Kommunikasiya xəttlərinin açılması məsələsi verildi. Ermənilər indi istəyir ki, bu İrəvan-Qazax yolunu açsınlar, sonra deyilsin, bax, kommunikasiyanı açmışıq. Amma ölkənin prezidenti də dedi, paralel açılmalıdır bunlar. Zəngəzur dəhlizi ilə digər dəhlizlər hamısı paralel açılmalıdır. Ermənilər istəyir, aldatsınlar bizi. Elə şey yoxdur. Bəli, elə bu günlərdə Moskvada Rusiya, Ermənistan, Azərbaycan başnazir müavinlərindən ibarət işçi qrupunun yenidən toplanmışdı. Orada da bu məsələ müzakirə olundu. Bu qədər hər gün atəşkəs pozulur. Rusiya, Ermənistan iki başlı oyun oynayır. Buna rəğmən də bu cür toplantı keçirir. Yaxşı, Zəngəzur dəhlizi açılmayacaqsa, bu iki qrupunun gördüyü işin nə əhəmiyyəti qalır? Bu, bax, bir şeyi dəqiqləşdirək ki, bu dövlətdir. Bu toplantılar olmalıdır, danışıqlar olmalıdır. Müharibə dövründə də görürsünüz ki, adicə deyək ki, ölülərin yığışdırılması ilə bağlı bir razılıq əldə olunur. Bir günlük, iki günlük atəşə sədan olunur. Amma paralel olaraq da biz düşmənin nə istədiyini
dəqiq bilməliyik. Böyle neçə illərin təcrübəsi açıq-açıq göstərir ki, ermənilər zaman qazanır. Burada dəhliz açmaq üçün qərar verilməlidir, deyək ki, işçi qrupu təkliflərini verməlidir, yekun qərar olmalı, işə başlanmalıdır. Ermənilər bunu eləmirsə, biz nə etməliyik? Erməniləri sıxışdırmalıyıq. Sıxışdırmalıyıq. Bu Xankəndinin özündə də mənə bax görürsüz açıq deyilir. Orada olanların əksəriyyəti separatçılardır. Onlardan bizə vətəndaş da çıxmayacaq. Az bir qism olar. Əl-ayağı deyək ki, qana batmamış. Əksəriyyəti onun əl-ayağı qana batanlardır. Onlar da ya Azərbaycan hökm-mühafizə orqanlarının qabağında cavab verməli olacaqlar, ya rədd olub qaçıb çıxıb gedəcəklər. Yəni bu məsələni də dəqiqləşdirək. Ermənilər də orada belədir ki, azalıblar. Təqribən 25 min adam qalıb. Göz indirdiklər su yoxdur, bir başqa bir bəhanə o. Ermənilər qaçıb çıxıb getməkdir, bunları saxlayan ruslardır. Ruslar da ona görə saxlayır ki, burada mövcudluqlarını saxlasınlar. Bəs siz kimsiniz ki? Siz gedin 100 probleminiz var, 1000 probleminiz var, gedin onu həlləyin. Ona görə Rusiyanın nazınla da oynamaq olmaz. Onlara da sərt təpki verilməlidir. Rusiyanın sülh məramlarını rədd olsun deyirik. Bunları çıxartmaq ölkədən sizcə baha başa gələrmi bizə, yoxsa necə? Heç bir baha başa gəlməz. Niyə baha başa gəlir ki? Biz müstəqil ölkəyik. Bir razılıq əldə olundu. Azərbaycan bir tərəf kimi o bəyanatın şərtlərinə əməl edir. Rusiya əməl eləmir, Ermənistan əməl eləmir. Ona görə də bir sərt surətdə təpki veririk, etiraz edirik, deyirik ki, siz bu şərtləri yerinə yetirmədiyiniz üçün, müqavirənin pozulduğu üçün sizinlə əməkdaşlıq eləmirəm, çıxmayacaq torpağımızdan. Yəni, ruslar o 5 ildə biz müddət razılaşma var, ondan əvvəl də çıxardılar bilər. Belədir vəziyyət. Yəni, ruslar bizim onu. Bizdə deyək ki, Qəbələ Erilisdə də ruslar var idi. Nə oldu? Dedik ki, biz istəmirik. Çıxdılar da məcbur. Bizim ərazimizdə qalacaqlasa da o işğalçı qoşun kimi qalacaqlar. Onda da adam qarşılaşıb edir. Bir, ikinci də açığı, bu məsələlərdə Azərbaycan Türkiyə ilə birgə hərəkət edir. Bir xeyli məsələlər var, Rusiya ilə Türkiyə arasında müəyyən razılıqlar olur. Biz bunları da nəzərə alırıq. Yəni biz Azərbaycan dövləti bunları da bütün nəzərə alır. Rusiya böyük dövləti, qonşu dövlət. Biz düşmənçilik eləmək istəmirik ki, siz bizə düşmənçilik eləməksiniz. Biz İranla düşmənçilik eləmək istəmirik ki, İran eləyir bizlə düşmənçilik eləmək istəyir. Və ya bir başqası olsun, onlara da etiraz etməliyik. Eşad bəy, bu müharibə müddətində Türkiyə bizə bir qardaş ölkə olaraq çox ciddi dəstək oldu. Ancaq müharibədən sonrakı bu proseslərdə nəsə bir zəiflik göstərilir. Məsələ, o Rusiya-Türkiyə monitoring mərkəzi yaradılıb. O mərkəzin bu məsələlərlə bağlı heç bir məlumat yaymağı, hesabatı, heç nə yayılmır, informasiya yoxdur demək olar. Monitoring mərkəzin fəaliyyətlə bağlı biz narazıyıq. Rusiya orada razılaşmanı müəyyən qədər pozdu, çünki Türkiyə ordusunun təmsilçiləri də Rusiya ordusunun təmsilçilərin sayına qədər o qədər təmsil olunmalı idi. Rusiya burada da cavablıq elədi və indi Rusiya-Türkiyə arasında, Azərbaycan-Rusiya rəhbərliyi arasında, bu Azərbaycan-Rusiya-Türkiyə rəhbərliyi arasında belə bu danışıqlar nəticəsində müəyyən qədər razılıq əlində oldu ki, burada monitoring mərkəzində çalışdılar. Və hesab edirəm ki, hər halda monitoring mərkəzində çalışırlar, Türkiyə orada boş deyil. İnformasiyanı toplayırlar, dəqiq informasiyaları toplayırlar. Bunlar üzdə görünməsə də arxada informasiyalar toplanır və bunlar hamısı Rusiyanın qabağına qoyulur, qoyulacaq. Ayrı variant yoxdur. Bundan sonraki mərhələdə də bizim əsas müttəfiqimiz, əsas qardaş ölkəmiz Türkiyədir. Əməkdaşlıq daha dərin olmalıdır və mən hesab edirəm, Türkiyə buradan sonra da təmsil olunur. Yəni, gizlətməyə bir şey yoxdur. Amma hərbi qarnizon formasında Türkiyə daha böyük, daha geniş səviyyədə Azərbaycan da öz ordusu ilə təmsil olunmalıdır. Dünya bunu bilməlidir. Bundan sonraki mərhələdə də dünya düzəni bilirsiniz dəyişir, artıq çox qütblü dünya düzəni yaranır və burada da Türkiyənin artıq rolu, çəkisi artır. Rusiya, mən baxıram misal üçün, 36-cı ildə Türkiyədə olub 18 milyon əhali, indi 83 milyon. Görürsün, hadisələr necə dəyişir, necə cərəyən edir. Ona görə biz hədəfimizi də düz seçməliyik, müttəfiqimizi də düz seçməliyik, qərarı da düz verməliyik. Bizim də hədəfimiz də düzdür. Torpaqlarını işğaldan azad edirik. Müttəfiqimiz qardaş Türkiyədir, əsas müttəfiqimiz Türkiyədir. Pakistanla, İsraillə, digər ölkələr var ki, Azərbaycanla münasibətlər yaxşıdır. Daha geniş əməkdaşlıq imkanları açılır. İştirak eləmək lazım. Misal üçün, Koreyada digər ölkələrdir. Və təbii ki, qərar olmalıyıq. Yəni, Rusiya bilməlidir ki, biz müharibədən çəkinmirik. Rus əsgərlərinin özü ilə olsa belə müharibədən çəkinmirik. İkinci də, Rusiyanın orada bizə müqavimət göstərmək imkanı yox, dörd tərəfdən bağlıdır, mühasirədədir. Ermənilər də onun kimi, dörd tərəfdə mühasirədədirlər. Yəni, zaman uzatmanın yeri yoxdur. Bu, əgər kommunikasiya xətti açılarsa, açıq deyildik, bu hamıya sərfəlidir. Altılıq deyildir, Azərbaycandır, deyək ki, Ermənistan, Gürcistan, Türkiyə, Rusiya, İran, hamıya sərfəlidir. Yox, kim prosesdə iştirak eləmirsə, özü bilər. Amma biz qərarlı surətdə
torpaqlarımızı böyle işğal altında qalan torpaqlarımızı işğaldan azad eləməliyik. Bu Xankəndi olsun, Xocalı olsun, digər hansı yerlərimiz var. Yəni bunları biz işğaldan azad edib Azərbaycan tam yurisdiksiyasına verməliyik. Zaman itirmək olmaz. Çox sağ olun Eşad bəy, təşəkkür edirəm. Sağ olun, mən də sizə təşəkkür edirəm.